Sualımız belədir ki, sizcə Azərbaycanda ən varlı məmur kimdir? Deməsəm, yaxşı olar. Bilirsiniz ümumiyyətlə? Yox, onun konkret elə bir siyahısı yoxdur, yəni. Deyə bilmərik, konkret hansı bir məmur, yəni açıq yemək çətindir. Bunu müəyyən eləyən hər hansı bir nəzarət mexanizmi, ya bununla, bu məsələlə bağlı bir məşğul olan hər hansı bir rəsmi və ya qeyri-rəsmi bir təşkilat yoxdur. Çünki rəsmi olaraq qanunvericilikdə, yəni sivil bir ölkələrdə belə bir qanun var ki, bir məmur vəzifə təyin olmamışdan əvvəl gəlirlə bağlı, mal mülk varlığına bağlı deklarasiya təqdim etməlidir. Yəni bizə bu təqdim olunurmu, olmurmu? Olmur. Ona görə də bunu demək çətindir. Ən kasıb adamlar. Ən kasıb adamlar rahat yatır ki, nə onun evini oğurlayacaqlar, nə bankını oğurlayacaqlar. Rahat yatır özü üçün. Az tapır, az yiyir, çox tapır, belə çox yiyir. Belə bir məmur tanıyırsınız, məsələn, deyəsiniz ki, bax, bu adam Azərbaycanın ən varlı insanıdır. Məmur, hansı məmur deyir ki, mən varlıyam? Hamısı varlıdır da. Ən varlı məmur kimdir? Bilmirəm. Maraqlanmışsın ümumiyyətlə? Yox, maraqlanmamışam, onların hesabatı yoxdur da, bilmirəm. Ən varlı kimdir, onu bilmirəm. Ümumiyyətlə, sizcə Azərbaycanın məmurlar daha çox bizneslə məşğul olurlar, birisi də bizneslə qanunla məşğul ola bilməzlər. Amma olurlar. Yəni buna səbəb nədir sizcə? Bilmirəm. Maraqlanmamışam belə. Maraqlı da deyil də sizə, bir vətəndaş kimi. Kimdir? Nə bilim, valla mən heç birinin qulunu saymamışam axı. Allah kəsiblərə yetirsin. Sizcə Azərbaycanda ən varlı məmur kimdir? Oo, onlar çoxdurlar. Məsələn? Ən varlı. Deyərdim. Amma demərəm. Qorxursuz deyirəm. Yox, qorxmuram. Hörmətim var, məhəbbətim var, sevgim var. Kimə? Nə olsun ki, deyirlər adı çıxıb ki... Hörmətiniz olmadığı məmur, pul, nə deyək, varlı məmurlar var? Var, əlbəttə. Həm də ki, bilmirəm, onlar mənim işim deyir, xayır. Varlıdırlar, o hökumətin problemidir, rəhbərliyin problemidir. Mən onsuz da onlara heç nə eləyə bilmərəm. Azərbaycanda hansı varlı məmurları tanıyırsan? Hansı varlı məmurları tanıyırsan? Heç biri. Heç biri. Səbəb nədir ki, girişmirsiniz? Sakitçilikdir səbəbi. Nə, qorxursunuz? Yox. Sakit yaşayıram da özümə görə, özümcə. Ya onların adını çəksəz sakitçilik niyə pozlar? Heç tanımıram ki, adlarını çəkim. Hansı məmur var? Nə bilim. Tanımıram ki, hansını çəkim adını? Məmur tanımırsınız ümumiyyətlə Azərbaycan.